Vaxtınız xeyir olsun dəyərli izləyicilər. Bax, avtobusu gördün. 10 metr. Avtobus dayanacağından 10 metr məsafədə. Kürsülü 2 mərtəbə, 3 otaq yaşayışlı hazır ev. Avtobus dayanacağını bir də tək gördün. Yer əla bir yerdir, super yerdir. Deməli, daxil oluruq. Belə balaca xudmani bir həyəti var. İsitmə sistemi kombidir. Ev əşyalı və əşyasız olaraq satılır. Gəl. Deməli, daxil olduqda burada mətbəx nəzərə alınıbdır. Burada bizim sanuzelimiz. Qiymət çox əla bir qiymətdir. 2 mərtəbə, 3 otaq. Əşyasız formada satılır 65 min manat. Real alıcıya endirim olunacaq. Əşyalı formada satılır 70 min manat. Yenə də real alıcıya endirim olacaq. Yəni əşyasız və əşyalı arasında 5 min fərq var. Bu bizim birinci mərtəbədə qonaq otağımız, ikinci mərtəbədə 2 dənə iri yataq otağı var. Gəl. Yer Xırdalan şəhəri Av Parkın arxasında 596 nömrəli avtobusun dayanacağından 10 metr məsafədə. Deməli bu bir iri yataq otağı. Yataq otağının genişliyinə bax, superdir. Hardasa 20 kvadrat var. Genişliyə bax. İri bir yataq otağı. Yəni bu mebellər qala da bilər, çıxardıla da bilər. Qiymətdə razılaşma olacaq. Gəl. Bu da bizim ikinci iri yataq otağımız. Ev 65 minə satılır əşyasız, 70 minə satılır əşyalı. Sənəd bələdiyyə sənədidir, qəşəng təmirli, səliqəli evdir, köçəş evdir. Evə baxmaq istəsəniz qeyd olan nömrəmizlə əlaqə saxlaya bilərsiniz. Vaxt ayırıb izlədiyiniz üçün çox sağ olun.